Haboto. Oh, yeah. Okay, people are scared. Something's happening. Stokholm'da yük maşını ilə törədilən terror aktının görüntüləri yayılıb. Mağazalardan birinin müşahidə kamerasına düşən kadrlarda insanların qorxu içərisində sürətlə gələn yük maşınından gizlənməyə çalışdıqları görünür. Bir neçə şəxsin son anda canlarını qurtararaq mağazaya girdikləri kameraya düşüb. Xatırladaq ki, aprelin 7-sində Stokholmun mərkəzi piyada küçələrinin birində yük maşını insanlara vurub. Naməlum şəxsin həmin maşını qaçırdığı məlum olub. Nəticədə 4 nəfər həlak olub, 15 nəfər yaralanıb. Onlardan bir neçəsinin vəziyyətinin ağır olduğu bildirilir. Polis hadisənin törədilməsində şübhəli bilinən şəxsi saxlayıb. Cabir Məmmədov, Səs TV. Allt tyder på att det här är ett terrordåd.